Doktor müəllim orada əhalinin statistik kartına uyğun bir məlumatlar verdi. Mən biraz da onların qeyri-qanuni hərbi birləşmələrin gücü üzərinə bir de məlumat verim. Baxın, indi ki Qarabağın, belə deyək, Rusiyanın müvəqqəti sülh məramlarının nəzarəti olan bölgədə orada müharibənin sonuna, 44 günlük müharibəmizin sonuna əməliyyat zolaqlarında qalan bölgə, hansı ki onlar müharibənin öncünü 1-ci Ümumi Qoşun Ordusunun 2 diviziyası var idi. Cənubda 18-ci diviziya idi, şimalda da 10-cu dağaltı diviziya. Şimaldakı hissəsi 10-cu dağaltı diviziyanın əməliyyatlar bölgəsi indi düşür. Qeyri-qanuni, belə deyək, birləşmələr yerləşən ərazilər. Orada 10-cu dağaltı diviziyanın tərkibində də 3 alay var idi. 5-ci, 6-cı, 7-ci dağaltıcı alayların tam strukturunu, belə deyək, ehtiyat bölmələri diviziyanın, 10-cu diviziyanın komplektləşdirə bilsəydilər müharibədən sonraki mərhələdə, topyekun 6 mininə o müqaviləli, belə deyək, xidmətə cəlb olunan mülki əhalini də daxil etsək, tam ştat strukturundan 6 minlə 10 min arasında bir hərbi gücü artırıb, bir də ştat strukturunun daimi heyətinə çatdıra bilirdilər. İndi əli silahlı, belə deyək, mövqelərdə və dislokasiya rayonlarında 6 minə daimi heyət olaraq, İndi onlar belə deyək, dırnaqarası Qarabağ Azadlıq Ordusu deyirlər. 10-cu dağaçı diviziyanın tərkibi de o. Çünki onlar baxın 20-ci ilin 9 noyabrında artıq 6-sı, 7-si, 8-ci noyabrda Laçın koridoruna çıxanda əslində bunlar o şimalda qalan 10-cu dağaçı diviziya tam tərkibi ilə 10 min nəfərə yaxın əsir düşürdü ki, Qarabağda dərinləşdirilmiş komanda məntəqəsində o vaxtı belə deyək, Arayik, Arutyunyan, Balasanyan, Seyran, Oqanyan biraz erkən Ağbayraq qaldırmalarını təklif elədilər ki, üç rayonu erkən müharibəsiz azad etsinlər ki, bu qruplaşma əsir düşməsin. Əslində, biraz müharibəni onlar erkən kapitulyasiya etməsinin səbəbi buydu. İndi bu gücünə, belə deyək, indi Qarabağın bu Rusiyanın sülh məramlarının nəzarətində olan bölgəsində bu gücünə, bizimlə revanşist dilindən danışmağa qalxırlar ki, hansı onun heç əsası da yoxdur. Bilirsiniz də indi siyasətdəki hədəflərə çatmanı üç əsas meyar müəyyən. Biri güc amilidir, ikinci məkan, üçüncü zaman. Güc amili ümumiyyətlə hərbi gücün pariteti nisbətindən danışanda bilirsiniz ya, yəni mən rəqəm də belə vermək istəmirəm ki, Azərbaycan Silahlı Qüvvələrindən indi bu qeyri-qanuni birləşmələrin pariteti, o güc nisbətini heç 100'ün 1'e de alınmır. Aslında biraz onu biraz bu diğer bizim böyle de silahlı kuvvetlerimizin tərkibindeki o 4. 5. nesil teknolojileri de bu böyle de güc nisbətinə qatmış olsak əsası yoxdur. Deməyim ondadır ki, ne kadar revanşist beyanatlar verseler buna Azərbaycanı təhrik etmək istəsələr niyyətləri var ya, amma sonuc itibariyle isteklerine getirecek hərbi gücü yoxdur. İndi hərbi gücü yoxdursa əslində atacağı addımlar təbii ki sülh sazişinə getmək yönündədir. Biz de görürük ki, əgər bunlar bu sonuncu Qarabağ mitinqindən sonraki o üç variantdan Azərbaycanla inteqrasiya çəkib getmə və mübarizə aparmaq üç variantdan sonuncunu seçdilər, mübarizə aparmaq. Demək istəyirlər ki, yəni döyüşmək istəyirlər. İndi hansı gücünlə, hansı qüvvətlə döyüşmək istəyirlər? Yəni bu bəyanat veriləndə, xüsusən de indi o Rusiyanın emisarını Ruben Vartanyanın dili ilə eşitdirirlər. Mübarizə aparacaqların sonucu necə ki 2020-ci il 9 noyabrla nəticələndi, eynisi ilə də nəticələnəcək. Bunu onlar gözəl bilirlər. Biz bunun nümunəsini Fərruq əməliyyatında verdik. Qisas əməliyyatında verdiyi və sərhəd əməliyyatlarında 12-14 sentyabr. Əsasları yoxdur düşünürəm, amma niyyətləri var. Biz bunu düzgün oxumalıyıq. İndiki bu aksiyaların fonunda niyyətləri nədən ibarət ola bilər? Rusiyanın sülh məramlarının arxasında gizlənəcəklər, bizi təhrik edəcəklər atəşkəsi pozulmaqla. Biz də Rusiya sülh məramlarının üz-üzə gələk konflikt Rusiya ilə siyasət bir dalana dirənsin yönündə bir niyyətləri var. Bir də digər bir niyyətləri var bunun üzərindən ki, atəşkəsi pozaraq biz də silahlı qüvvələrimiz də bunlara cavab verəcəklər. O mülki əhalini hansısa lokal əməliyyatlar çərçivəsində
ateşe məruz qoymaq, indi erməni hiləgərliyi kontekstində gətirib bunu soyqırıma, etnik təmizləməyə bağlama. Düşünürəm ki, siyasi və hərbi beyin mərkəzlərimiz bunun fərqindədir və bugünkü gündə ən təsirli mexanizmimiz yumuşaq gücün tətbiqidir ki, bizim aksiya iştirakçılarımız da bunu çox təmkinlə davam etdirirlər.